Aksafı rayon mərkəzi xəstəxanasında COVID-19 virusunun yayılmasının qarşısının alınması məqsədilə kompleks şəkildə profilaktik tədbirlər görülür. Xəstəxanada tibbi profilaktik vəziyyətə nəzarət gücləndirilib. Xəstəxananın həyat yanı sahəsində və bütün şöbələrin palata və kabinetlərində, inzibati binasında, həmçinin təcili yardımdan qayıdan təcili yardım avtomobillərində, gigiyena və epidemiologiya mərkəzinin tərtib etdiyi qrafik əsasında gün ərzində 2 dəfə dezinfeksiya işləri aparılır. Əhali arasında maarifləndirici tədbirlər aparılır. Səhiyyə marifi işləri görülür. Hər gün səhiyyə işçiləri, deməli, telefon əlaqəsindən səhiyyədə olan temperaturlu xəstələri ayrı dedirlər. İnfeksiyon xəstəliklər şöbəsində ayrı 2 dənə palata ayrılıb, bütün dərmanlarla və dezinfeksiyacı məhlullarla təmin olunubdur. Nazirlər Kabineti yanında operativ qərargahın tövsiyə və tapşırıqları xəstəxanada yüksək səviyyədə həyata keçirilir. Koronavirus infeksiyası ilə bağlı xəstəxananın infeksiyon şöbəsində 2 xüsusi palata ayrılaraq dərman preparatları və dezinfeksiya edici məhlullarla təmin edilib.